Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu günləri sizlərə Yasamal Yaşayış Kompleksi 3 saylı Asan Xidmət Mərkəzinin arxasında yerləşən Mida Sosial Evlərdə qanuni 2 otaqlı mənzilimiz satışa çıxdı. Dəyərli izləyicilər, mənzilimiz bazar qiymətindən çox ucuz qiymətə. Mənzilimizin hal-hazırda Xoruz sitəsindəyik. Mənzilimiz tam Zefir Molun yaxınlığında yerləşir. 9 mərtəbəli binanın birinci mərtəbəsi qanuni 2 otaqlı mənzilindən sizlərə təqdim edirəm. Hörmətli izləyicilər, mənzilimizin qonaq otağı. Videonun sonunda mənzilimizin qiyməti deyiləcək. Mənzilimiz hal-hazırda Kapital Bankda kreditdədir. Mənzilimizin növbəti bir otağı. Tam orta mənzil, yer çəkən mənzildir. Dövlət təmiridir. Təmirdən sonra çox az yaşayış olub. Hörmətli izləyicilər, növbəti bir otaq mənzilimizin mətbəxidir və mətbəxdən eyvana çıxış da vardır. Qaz, su, işıq daimidir. Sənəd, kupça çıxarış. Mətbəxdən eyvana çıxış da vardır. Hörmətli izləyicilər, indi isə sizlərə mənzilimizin sanitar qovşağını təqdim edirəm. Mənzilimizin sanitar qovşağı. Bir daha nəzərinizə çatdırmaq istəyərdim ki, mənzilimiz 9 mərtəbəli binanın birinci mərtəbəsi qanuni 2 otaq. Tam Zefir Molun yaxınlığındadır. Start qiymət 149 min manat. Əlavə məlumat üçün aşağıda qeyd olunmuş telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, növbəti videolarda görüşənə qədər.